Cəmiyyət tərəfindən rədd edilən Parisli qadının sevgi hekayəsindən bəhs edən Traviata operası. Aleksandr Dümanın oğlunun Kameliyaların Xanımı romanı əsasında yazılan Traviata operası uzun illərdir ki, dünya səhnəsini tərk etmir. Violetta Valerinin faciəvi hekayəsi çox təsirli və maraqlı olub. Sevgi uğrunda son fürsətini əldən verən Violetta, məhəbbəti naminə hər şeyə hazır olan gənc Alfred Germon, Violettanın fədakarlığından təsirlənən atası George Germon. Bütün bunlar romantik, eyni zamanda qeyri-müəyyənliklərlə təqdim olunur. Nəinki vokalçılar üçün, bütün Azərbaycan musiqi mədəniyyəti üçün böyük bir töhfədir. Nümayiş etdiyimiz Verdi'nin Traviata operası məşhur operalardan biridir. Tüm bu musiqini qoruyub saxlamaqdır bizim ən böyük məqsədimiz. Bu festival çərçivəsində cürbəcür fərqli konsert proqramları bizi gözləyir. Bugünsə biz Dahi Giuseppe Verdi'nin Traviata operasını tamaşaçılara göstərəcəyik və çox şadam ki, bugün bu tamaşada iştirak edirəm. Vokalçıların 3-cü Beynəlxalq Festivalı çərçivəsində səhnəyə qoyulan Traviata bu dəfə də tamaşaçıların qəlbinə yol tapmağı bacarıb. Operanın 170 illik yubileyinə həsr olunan tamaşada baş rolları əməkdar artistlər İnarə Babayeva, Ramil Qasımov və Cahangir Qurbanov ifa etdilər. Ümumiyyətlə, festivalların keçirilməsi bütün dünyada mədəniyyətin, incəsənətin inkişafına xidmət edir. Festivalların keçirilməsi əlbəttə ki, həmi Azərbaycan incəsənətinin dünyaya tanınmasıdır. Eyni zamanda dünya incəsənətinin Azərbaycanda, Azərbaycan tamaşaçısına təbliğidir. Tamaşanın dirijoru qismində xalq artisti Professor Cavanşir Cəfərov çıxış etdi. Operanın quruluşçu rejissoru əməkdar incəsənət xadimi Hafiz Quliyev, xormeyster isə əməkdar incəsənət xadimi Sevil Hacıyevadır. Qeyd edək ki, 3-cü Azərbaycan Beynəlxalq Vokalçılar Festivalının musiqi coğrafiyası olduqca genişdir. Bir-birindən maraqlı və rəngarəng tədbirlərin keçiriləcəyi musiqi bayramı dekabrın 22-si Heydər Əliyev mərkəzində təntənəli bağlanış mərasimi ilə yekunlaşacaq. Seymur Novruzov, Neymət Məmmədov, Sevgi Əlizadə, Mədəniyyət Xəbərləri.